Oğlunuz balanazı, kızıma el istemeye gelmişim. Ha, Nərbala. Neyini? Ha, bizi elçiliyə çağırırsan, balanazı başkasına verirsən, ha? Bu akşam balanazı qaçırmalıyıq. Bak, bir operatörü kodladın ya, nədir bu? Yiyan, yamaç yamaç. Ha, balanazan, ha? Tapa bilmədi. Melisiya, qoşulub qaçdın mən. Bir dənə özbək dilində deyə bilərsən ki, balam, səni dişləyərəm. Qədir və Nərbala, bazar günü 18:30-da Xəzərdə. Baş sponsor Bərq Glükoza. Sponsorlar Ride Taxi, paytaxt restoranı.